Azərbaycanda ixracın və investisiyaların təşviqi fondu, Fransa sahibkarlar təşkilatı və Azərbaycan-Fransa Ticaret və Sənaye Palatasının təşkilatçılığı ilə webinar formatında işgüzar görüş keçirilib. Görüşdə İqtisadiyyat Naziri Mikayel Cabarov, hər iki ölkənin aidiyyatı dövlət qurumlarının nümayəndələri və iş adamları iştirak ediblər. Mikayel Cabarov tədbirin iki ölkənin biznes nümayəndələri arasında əməkdaşlıq perspektivləri barədə fikir mübadiləsi aparmaq üçün əlverişli platform olduğunu qeyd edib. Azərbaycan-Fransa İqtisadi Əməkdaşlığı barəsində danışan İqtisadiyyat Naziri qeyd edib ki, Azərbaycan iqtisadiyyatının müxtəlif sahələrində, o cümlədən sənaye, enerji, ticarət, xidmət, kənd təsərrüfatı və s. sahələrində 65 Fransa şirkəti fəaliyyət göstərir. İndiyənədək Azərbaycan tərəfindən Fransa iqtisadiyyatına 2,1 milyard dollar, Fransa tərəfindən isə Azərbaycana 2,2 milyard dollar sərmayə yatırılıb. İqtisadiyyat Naziri vurğulayıb ki, qlobal böhran və neftin qiymətinin kəskin aşağı düşməsi şəraitində dünya iqtisadiyyatı xüsusilə də neft ölkələrinin iqtisadiyyatı yeni çağırışlarla üzrədir. Mikayel Cabarov Azərbaycan hökumətinin pandemiya və qlobal böhran situasiyasına çevik reaksiya verdiyini, mikroiqtisadi stabilliyin qorunması üzrə sistemli və operativ tədbirlər görüldüyünü bildirib. Ölkəsinin Azərbaycanla əlaqələrinin inkişafına önəm verdiyini bildirən MEDEF-in baş icraçı direktoru Filip Gotye təmsil etdiyi qurumun nümayəndə heyətinin ötən ilin iyulunda Azərbaycana səfərini nümayəndə heyətinin Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva tərəfindən qəbul olunduğunu xatırladıb. Qeyd edək ki, webinarda bank və maliyyə sektoru, kənd təsərrüfatı, İKT innovasiyalarının tətbiqi, nəqliyyat, tranzit və s. sahələrdə tərəfdaşlığın inkişafı perspektivləri barədə müzakirələr aparılıb. Görüşdə Azərbaycanın və Fransanın səfirləri də iştirak ediblər.